Biz indi elə hazırda da həmin kəndə bağlanaq. Görək vəziyyət necədir. Salam, sabahın xeyir olsun. Sabahın xeyir olsun Elnur. Buyur, söz səndədir. Sabahın xeyir Tofiq, sabahın sesədə. Son vəziyyətlə bağlı, bəli. Necədir orada vəziyyət? Həm mülki əhalidə, həm mülki sizi mən Tərtərdən, Cəbhə rayonu olan Tərtərdən salamlayıram. Buradakı vəziyyətin qısa xülasəsini sizə çatdırmaq istəyirəm. Bildirim ki, ötən səhərdən başlamışdı, yəni düşmən təxribatı. Bunun qarşısı hər vəclə alınırdı. Ordumuz layiqli cavab verirdi düşmənə. Amma buna baxmayaraq düşmən yenə öz çirkin əməllərindən əl çəkmir. Yəni Tərtər rayonu daxil olmaqla onun ətraf kəndlərini daim atəş altında saxlayır. İndi biz rayonun Azad Qaraqoyunlu kəndindəyik. Demək, geridə qalan gecə bu kənddə ağır artilleriya silahlarından ateşe tutulubdur və indi kadrlardan da operatorumuz göstərir. Yəqin ki, görürsünüz bu vəziyyəti, bu mənzərəni görürsünüz. İnsanlar həmin zaman evdə olublar. Yəni, xoşbəxtçilikdən xəsarət alan olmayıb. Mən indi operatorumuzdan xahiş edeyim, evin yanındakı malqara saxlanan tövrlərini göstərsin. Təsəvvür eləyin, bu yanan tövlədə 12 baş iri buynuzlu malqara yanıb və kül olub. Yəni, vəziyyət bu cürdür. Amma buna baxmayaraq, kənd cəmatı yerindədir. Bir adam olsun belə öz evini, öz doğma evini tərk eləməyibdir. Hamı öz yerində ordumuza dəstək nümayiş elətdirir və ordumuza güvənir, Ali Baş komandanımıza güvənir. Əlbəttə, onlara da stimul verən, cəhbədən gələn zəfər xəbərləridir. İnanırıq ki, yaxın zaman kəsiyində bu gələn qələbə xəbərləri daha da artacaq. Məndən hələlik bu qədər və onu da əlavə olaraq qeyd edeyim ki, bu dəqiqələrdə, indi mən bilmirəm, siz efirdən eşidə bilirsiniz, bu dəqiqədə, yəni bu kənd və ətraf ərazilər ağır artilleriya silahlarından atəşə tutulur. Tofiq, Səidə, bizdən hələlik bu qədər. Təşəkkür edirik. Çox sağ olun, Nur. Sən canlı olaraq ilk dəfə idi. Bax, bu erməni təxribatının, mülki əhali necə hədəf almasını bariz göstərəcək nümunə ilə bizi tanış elədin. Canlı-canlı biz artıq elə həmin Tərtərdən, demək, biz gördük. Cəbhə bölgəsində son vəziyyəti. Gördüm, malqaranı necə tələf eləmişlər. Mülki əhalinin malqarasıdır və ev nə gündədir, nə vəziyyətə salıblar. Yeri gəlmişkən, Toyu, bu eksklüziv görüntülər. Bu görüntülər, bəli, Elnur, təşəkkür ki, cəbhə bölgəsində olan son vəziyyətlə bağlı. Cəsarətinə görə də ayrıca minnətdarıq. Həm biz qalıq, həm Elnura. Həm də tamaşaçıları məlumatlandı. Təbii ki, böyük cəsarət tələb edir.